Salam Paşa'da hər məhdəmişlərlərimiz isə belə bir 45 tam, 10'da 47 kvadrat mənzil çəkib təqdim eləmək istəyirik. Bu mənzilin giriş hissəsi, giriş hissəsindən girəndə burada ortada salımız geldi, böyük bir belə bir salımız geldi. Mənzil Bakı Sumqayıt olması, Abşeron Gənclər Şəhəri, Dost Xidmətin arxa binasında yerleşir. Son izildən sonra sol tərəfdə mənzilin yataq otağıdır. Gördüyünüz bax, böyük bir geniş mənzilin yataq otağı. Mənzildə əşyalar hamısı qalır. Kupçalı bir mənzildir. Dost Xidmətin arxa binasında 11 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Bax, bu gördüyünüz geniş bir qonaq otağıdır. Qonaq otağından yenə çıxışda gedirik. Ümumi mənzil bir otaqdır. Bir otağın iki otağa düzəlmə bir mənzildir. Bu mənzilin qonaq otağıdır. Belə deyək, mətbəx balkona keçirilib. Bu mənzilin qonaq otağı. Böyük bir geniş qonaq otağıdır mənzilin. Bax, bu mənzilin gördüyünüz qonaq otağı. 11 mərtəbəli binanın 3-cü mərtəbəsi. Bu mənzilin balkonu, balkon hissəsində mətbəx yığılıb. Yəni bir otağın iki otağa yığılması bir mənzildə. Bakı Sumqayıt yol masivinin düz üzərində yerləşir. 10 nömrəli məktəbin tam yanı. Mənzillə də üzbəüz Dost Xidmətdir. Bax, bu gördüyünüz binada Dost Xidmətin binasıdır. Kombi sistemi çəkilib. Kombinin özü qoyulmayıb, yəni yerləri hazırdır. Qazlı bir mənzildir. 11 mərtəbəli binanın qeyd elədiyim kimi 3-cü mərtəbəsi. Bax, bu yenə qonaq otağı. Burada bax, bu kombi sisteminin xətləri hamısı çəkilib. Sadəcə olaraq radiatorları qoyulmayıb. Bir otağın iki otağa yığılma bir mənzildir. Hazır kupçalı bir mənzildir. Belə bir variantda yeni bir evimiz çıxıb, bunu təşrib edirik istəyənlər, əlaqə nömrələrimizlə əlaqə yarada bilərlər.